Salam Tarana, hoş gördük. İlk öncə təşəkkür eləmək istəyirəm məni bu gözəl verilişi və dəvət etdiyin üçün. Mən eləməliyim də Elbə, çünki mən bu verilişə adətən çox istedadlı insanları dəvət etmək istəyirəm. Onu da qeyd edim ki, əziz tamaşaçılar, Elbə mənim 3 proyektimin rəhbərdir. Elbə, buyur, danış görüm, necə oldu ki, sən bu aləmə gəldin? Mən bilsəm də tamaşaçılar istərdim ki, bu haqda geniş bilsinlər. Ümumiyyətlə, uşaqlıq dövrlərindən bu musiqiyə can həvəs göstərmişəm. İlk musiqi məktəbimi bitirdikdən sonra mən Bakı Musiqi Akademiyasının caz fakültəsinə daxil olmuşam. Bu oxuduğum illər ərzində mən Bakı Caz Mərkəzinin piyanoçusu olmuşam və məni Bakı Caz Mərkəzinə və vaxtından öncə vəfat etmiş piyanoçu Emil İbrahimin dəvəti ilə mən gəlmişdim Bakı Caz Mərkəzinə. Sözsüz ki, elə ilk masterclass dərslərimi də elə məhz Emil İbrahimdən almışdım. Emil İbrahimin vəfatından sonra mən Bakı Caz Mərkəzində gözəl bas ifaçısı Rauf Sultanov tərəfindən qrupa dəvət aldım və məhz mən bu kvartetliklə başladım bunlarla işləməyə. Bir çox çıxışlarımız oldu, bir çox konsert proqramları ilə fəaliyyət göstərdik. Və belə-belə mən bu caz aləmində başladım müəyyən projələr eləmək filan və s. Elbə, mənim üçün maraldır. Bütün janrların içərisində niyə məhz caz? Bilirsən, Tarana, bu caz musiqisi elə bir musiqidir ki, sən onu seçmirsən. O musiq, o caz səni gəlir seçir. Maraldır. Və mən düşünürəm ki, caz musiqisi dünyanın ən zirvə musiqilərindən biridir, bəli, yəni əl çatmaz bir musiqidir. Bəli. Mən hətta deyərdim ki, caz musiqisi akademik klasik musiqinin update formasıdır. Yaxşı. Hətta mən belə də deyərdim. Elbə, çox istəyərdim ki, indi sən axırıncı caz festivalda ifa etdiyin Güllərim əsərini ifa edəsən. Çox gözəl idi. Doğrudan o festivalda sən super ifa etmişdin. O əsər, mən xüsusilə sevdim əsəri, xahiş edirəm. Thank you.
Bravo Elbey, mən hələ belə güllərim eşitməmişdim. Elbey, istərdim ki, sən Emil İbrahim ilə tanışdığını biraz geniş danışardı, biraz çox az danışdın. Yəni necə oldu, mən bilirəm axı, sən nə vaxtsa mənə danışmışdın. İstərdim ki, tamaşaçılar bilsin bu barədə. Emil İbrahim ilə mənim tanışlığım bir klubdan başlayıb və sonra onun dəvəti ilə mən caz mərkəzinə gəlmişəm. Ondan sonra məni yoxlayıb, filan suallarını vermişdi. Mənə maraqlıdır, ilk dəfə nə dedi? Sənə qulaq asanda nə dedi? İlk sözü... Nə fikirləşdi, nə düşündü? İlk sözü... Perspektiv üzr istəyirəm, gördü mü? İlk sözü o oldu ki, kimə qulaq asırsam müzik içində. Onda artıq mən sözsüz ki, qulaq asırdım müxtəlif musiqiçilərə. Prosta o cazda bilirsən, o xüsusi, əgər başlanğıc üçün xüsusi qulaq asılası ifaçılar var ki, ondan başlamaq lazımdır. Sonra baxır, progres getdikcə filan-filan, müxtəlif illərin müxtəlif albumları. Mən başladım ki, mən bəs belə Çikareya, Herbie Hancock mənə dedi ki, yox, sən cazın ilk olaraq kökündən başlamalısın. Bu kökü də bu bebop deyilən bir stil var. Cazın bebop stili Charlie Parker sayılır, Bud Powell sayılır və digər musiqiçilər, indi Amson adlarını sadalamayacam. Və hətta mənə, mən Miles Davis adı çəkəndə mənə demişdi ki, Miles Davisin ancaq 70-ci ilə qədər albomlarına qulaq asa bilərsən. Yəni ki, 48-dən 70-ə qədər Miles Davis çox güclü belə caza, caz stilinə özəyini çalıb da, yəni belə deyim, öz dilimdən. 70-ci illərdən sonra başlayıb, artıq öz musiqisini də elə, öz... Fusion jazz, modern jazz. Bəli, 70-dən sonra, 70-ci illərin sonra o stilə başladı. Mənim üçün bir sənə maraqlıdı, ümumiyyətlə, səndə perspektiv görürdü mü? Nəsə dedi sənə həmin andakı? Düşünürəm ki, görməsəydi məni o caz mərkəzinə dəvət eləməzdir. Hə, o da var. Elbey, indi bahardır. Adam istəyir bahara aid gözəl bir əsər dinləsin. Çox istərdim. Thank you.
çok maraqlıdır ki, necə oldu dünyanın çok meşhur bas ifacısı, caz bas ifacısı Lili Marf Bakıya geldi, benim proyektimə. Lili Marf'la biz onu da elə sosial şəbəkələrdən elə sıx olaraq əlaqə saxlayırdıq və günlərin bir günü səndən təklif gələndən sonra mən düşündüm ki, niyə də yox ona müraciət eləməyək və sağ olsun Lili Marf da təklifimizi yerə salmadı və o projeye dəvət aldı. İstərdim ki bir neçə gözəl əhvalat danışardım bu bir həftə ərzində ki bir yerdə olduq. Bir həftə ərzində ilk öncə mən məşqə toxunmalıyam ki orada onun ifası, onun verdiyi məsləhətlər, tövsiyələr və onun özünə məxsus yanaşması bizim şərq musiqisinə. Ona görə düşünürəm ki, bu çox maraqlı və ilk öncə xeyirli bir bizim üçün də bir layihə oldu. Elvə, yadıma gəlir Lili Marfın ilk dəfə Azərbaycan musiqisinə olan reaksiyasını. Mən istərdim onu sən danışasan. Çox belə təcrübləndi o, səhv etmirəmsə, Şövkət Ələkbərovun ifasında bir hansısa bir restoranda o mahnısı səslənirdi fon olaraq. Biz onda əlbəttə ki, axşam yeməyinə çıxmışdı. Çox maraqlı reaksiya verdi və hətta telefon vasitəsilə çalışdı, proqram vasitəsilə onu tapsın o mahnını. Əfsuslar olsun ki, tapa bilmədi. Ancaq biz onu izah elədi. Ən çox da sən ona izah elədin. Sonradan mən ona başqa Azərbaycan bəstəkarlarının mahnılarını, müğənnilərini göstərdim. İnanın ki, əziz tamaşaçılar, siz belə bir möhtəşəm musiqiçinin Azərbaycan musiqisinə olan birdən-birə olan sevgisini görərdiniz. Dediniz ki, çox xoşbəxt xalqsınız ki, belə musiqiləriniz var. Elbəy, sən öz musiqilərimizdən elə gözəl danışdın ki, mən də oxumaq istədim. Thank you.
çox xarici ölkələrdə olmuşsan, onlardan birində bir yerdəydik, Dubai səfəri. Əziz tamaşaçılar, çox maraqlı, gülməli hadisələr olmuşdu orada. İstərdim ki, elbəyüzü danışsın. Buyur. Maraqlısı ondan ibarət idi ki, biz artıq Dubai'ye gedəndə o menedjerin vasitəsilə çamadanlar menedjerdə qaldı, yadıma gəlirsə. Əgər... Bəli, bəli. Çox gözəl yadımdadır. Sən necə, hansı formada səhnəyə çıxdın? Konsertə 5 saat qalmış, biz aeroport, sumkaları, çamadanları biz qoyduq menedjerin maşınına və konsert flaşat, birinci atelə gedirdik, sonra oradan isə konsertə. Atelə getdik, çatdıq, elə oldu ki, elə buna zəng gəldi ki, yoldaki. O da başqa ölkəyə, başqa şəhərə getməli oldu, tələsik, belə moment alındı. Uşaqlar atelə yerləşdi, məndə çamadan qaldı elə bunun maşı. Sən də idman paltarındaydın. Mən də sportivni geyimdə belə yola düşmüşdü. Elə oldu ki, bütün konsertni geyim filan, ayaqqabı, nəysə, hər bir şeyim qaldı bunun çamadanında. Konserti sonra ayıldıq ki, bu oteldə bu çamadan yoxdur. Zəng vururam, bəs bu başqa şəhərə gedəsi olub, bəs nə vaxt qayıdacaqsan, hələ bilinmir. Konsert orada 3-4 gün, səhv eləmirəmsə, 3-4 gün orada olmalıydı o ərəfələr. Neyinəməyək, 2 saatda da konsert başlayır, 2 saat oldu, 1 saat, 1 saat oldu, yarım saat. Biz paltar tapmırıq qeymiyə. Paltar yoxdur. İmovşim, məcburiyyət, elə vəziyyət gəlir. İndiyə qədər yadıma gəlir ki, sən ifa edirsən, əndə də idman şal vardı. Demək, özü gizlədirsən ki, yəni çalanda bilinməsin. Şopingə də vaxt qalmadı əslində. Onun səhərsi günü getdi şoping elədi, o biri digər konsertləri artıq qeymdə çaldıq. Tərslikdən şopingə də vaxt qalmadı ki, biz gedək şoping eləyək, yəni konsert edəcək. Əslində, çox maraqlı anlar vardı orada, maraqlı momentlər var idi. Bəli, çox... Mən istərdim yenə sənlə xarici ölkəyə gedim. Çünki yaxşı yol yoldaşısan əslində. Yəni, insanı əlbəttə ki, yolda tanıyırlar. Çox maraqlı, məzəli, çox... Yəni, gözəl günlər idim. Əziz tamaşaçılar, bugünkü qonağımız Bakımızın ən gözəl caz piyanoçu və bəstəkarlarından biri Elbəy Məmmədzadə idi.